Gecə namazı qılanın xeyirləri. Üzü deyir nurani olar. Üzünə Allah nur verər. Bədəni salamat olar. Qəmi aradan gedər. Qəmi qüssəsi olmaz. Gün ərzində elədiyi günahları gecə bağışlanar hamısı. Ömrü uzanar. Camaat sevər onu. Camaatın ürəyinə onun məhəbbəti düşər. Bunlar dünya xeyirləridir. Axirətdə o tərif edilmiş məqama gedər çatar. Allaha gedər çatar. Bir saat yuxudan tez durub indi fəxr eləsin ki, mən yuxumdan keçdim. Vallahi sənən keçməmişsən. Allah mələkləri gətirir, fəxr eləyir. Bəs nə ilə bunu fəxr eləyir? Deyir ağıllı adamdır da, xeyri ilə ziyanını bilir. Və bundan fəxr eləməlinə dəyər. Ağıllılarla fəxr eləyir. Ki, ağıllı adamdır. Birdən mən gecə namazını bütün bunların heç biri üçün eləmədim. Allahla danışmaq üçün elədim. Məsələ də bundadır ki, bu bütün bu mənfəətləri nəzərdə tutmadınsa, dedin ki, mən aşiqanə dururam, onda bundan artıq verirsən, daha da xəcalət eləyir. Yenə də xeyirlə qurtarır. Qaçmaq mümkün deyil.